uşaq pulu bərpa olunabilərmi? Açıqlama çox uşaqlı ailələrə görə hər hansısa yardımın edilməsi nəzərdə tutulmur. Bakvis az xəbər verir ki, bu sözləri iqtisadçı ekspert Xalid Kərimli deyib. Onun sözlərinə görə bu yardım çox güman ki, gələn ildə həyata keçirilməyəcək. Amma çox uşaqlı ailələr ünvanlı sosial yardım ala bilərlər. Yəni, hökumət bu cür yardımları fərdi ünvanlı sosial yardım formasında həyata keçirir, deyə o bildirir. Ekspert qeyd edib ki, fərdi ünvanlı sosial yardımı nə cür hesablayır? Ailə üzvlərinin sayı ehtiyac miyarına görə uyğunlaşdırılır. 2024-cü il üçün 270 manat, 2025-ci il üçün isə inflyasiyaya uyğun olaraq artırılacaq. Hazırda uşağın sayına görə, uşağın anadan olmasına görə, uşaq pulu adı ilə.